Salam xanımlar, günün ikinci sifarişi olan Aysun xanımın bir qaşıqlıq sifarişini birlikdə hazırlayaq. Birinci muncuqlarımızı seçirik. Aysun xanıma bir ədəd telefon vakuumu çıxır. Daha sonra taxma dırnaq olan muncuqlarımızdan çıxır və 2 ədəd taxma dırnaq əlavə edirik sifarişinə. 2 ədəd kəpənəkli muncuq çıxır. Bu da sepi ifadə edir və 2 ədəd sep əlavə edirik. Biri ipli, biri zəncirli sep əlavə edirəm ki, fərqli olsun. Daha sonra bir ədəd aksesuar dəst olan, paslanmaz polad olan dəstimizdən əlavə edirik. Bir ədəd sırğa olan muncuğumuzdan çıxır. Sırğa əlavə edirik. Çox şirin dovşanlı sırğa. Daha sonra bir ədəd Faberlic maska. Kollagenli mükəmməl maskalarımızdan əlavə edirik. Bir ədəd qolbaq. Bir ədəd diş macunu, beyazladıcı, ekstra beyazladıcı diş macunumuzdan əlavə edirik bir ədəd. Daha sonra bir ədəd Faberlic lip balm düşür. Lip balm əlavə edirik. Və 3 ədəd siyahıda olmayan muncuqlarımızdan, bunların da hər biri üçün bir ədəd üzük əlavə edirəm. Daha sonra məhsullarımızı səliqəli bir şəkildə paketləyirik. Çalışıram paketləməyə özən göstərim. Məhsullarımızı səliqəli bir formada yerləşdiririk. Xanımlar, məhsullardan Faberlic məhsullarının qiymətlərini videomuzda qeyd etmişəm. Digər videoda keçid edib kanalda hər birinin qiymətinə baxa bilərsiniz. Yəni 15 manat olmasının əsas səbəbi sürpriz qaşığımızın Faberlic məhsullarıdır. Baxsanız görərsiniz ki, qutuların çoxunda məhsullar qiymətdən daha çox dəyərli olurlar və burada ekstra aksesuarlarımız da olur. Sifariş üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Hələlik izləmədə qalın.